بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أعزائي قرداشلارم، hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Qardaş bir sual verib, Qurani Kərimin məxluq olub-olmaması barədə, başqa cür desək, Allah danışırmı deyə bir sual verib, sual cavablandırmamışdan əvvəl qeyd edək ki, Allahın danışması barədə mütəzillərin və cəhmilərin rəyi, yəni Allah danışmır, batil rəydir. Onlar heç bir dəlilə əsaslanmadan öz məntiqlərinə uyub deyirlər ki, əgər biz Allahın danışdığını təsdiqləsək, onun dilinin və dodaqlarının olduğunu da təsdiqləməliyik. Çünki danışmaq üçün dil və dodaqların olması labüddür. Və əgər bunu qəbul etsək, Allahı məxluqata bənzətmiş olacaq. Əhl-i sünnə və cəmə bu batil etiqadı rədd edib deyir ki, danışmaq üçün dil və dodaqların olması vacib deyil. Madam ki, uca Allah buyurur, və kəlləm Allah Musa təklimə, Allah Musa ilə danışdı. Həmçinin buyurur, və in əhədun minəl müşrikinə stəcərəkə, fəəcirhu həttə yəsmə kəlam Allah. Əgər müşriklərdən biri səndən aman diləsə, ona aman ver ki, Allahın kəlamını eşitsin. Demək, uca Allah həqiqi mənada özünə layiq tərzdə danışır. Beləliklə, mütəzillərə deyə bilərik ki, bizim etiqadımız bizə, sizin etiqadınız da sizə aiddir. Əgər sizin dediyiniz kimi, danışmaq üçün dil, dodaq və s. lazımdırsa, onda indi deyəcəyimiz ayələrə nə cavab verə bilərsiniz? ثُمَّ اسْتَوَى إِلَى السَّمَاءِ وَهِيَ دُخَانٌ فَقَالَ لَهَا وَلِلْأَرْضِ اِئْتِيَا تَوْعًا اَوْ كَرْهًا قَالَتَا اَتَيْنَا طَائِعِينَ. Sonra Allah tüstü halında olan göyə tərəf yönəlib, ona və yerə buyurdu, könüllü olaraq və ya məcburi halda gəlin. Göy və yer də cavabında könüllü olaraq gəldik dedilər. Ayədən aydın başa düşülür ki, göy və yer danışır. Məhr onların dili və dodaqları var. Yenə bir ayədə xəbər verilir ki, cəhənnəm əhlinin dəriləri onların əleyhinə şahidlik etdikdə, cəhənnəm əhli deyəcək. Qalu li culudihim lima shahidtum alayna qalu antaqana Allahu allazi antaqa kulli şey. Nə üçün əleyhimizə şahidlik edirsiniz? Dəriləri deyəcək. Hər şeyi danışdıran Allah bizi danışdırdı. Ayədən aydın başa düşülür ki, qiyamət günü günahkarların dəriləri danışacaq. Məhr o dərilərin dili və dodaqları var. Yenə bir ayədə xəbər verilir ki, cəhənnəm əhlinin əlləri və ayaqları danışacaq. Əl-yəvmə nəxtimu alə əfvahihim və tükəllimuna əydihim və təşhədu ərcülühüm bimə kəmu yəksibun. Bugün biz onların ağızlarına möhür vuracaq. Qazandıqları günahlar barədə onların əlləri bizimlə danışacaq, ayaqları da şəhadət verəcək. Bu ayədən də aydın başa düşülür ki, qiyamət günü günahkarların əlləri və ayaqları danışacaq. Məyər əl və ayağın dili və dodaqları var. Həmçinin hədislərin birində rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, mən Məkkədə bir daş tanıyıram. Hər dəfə onun yanından keçəndə o mənə salam verərdi. Allahın danışmadığını deyən mütəzillər və cəhmilər
bu batil əqidəni Mu'təsimin xilafəti dövründə hər tərəfə yaymış, hətta xəlifəni belə yoldan çıxarmışlar. Ona belə şübhələr salmışlar. Lakin uca Allah öz dinini İmam Əhmədin, rəhməhullahın və onun kimlərinin vasitəsi ilə qorumuşdur. Rəvayət edilir ki, Cəhmiyə firqəsindən olmuş Quranı məxluq sayan İbn Əbu Davud Mu'təsimə İmam Əhmədin əqidəsini yoxlamaq üçün məclis qurmağı təklif edir. Mu'təsim də onun təklifindən razılaşır. Əvvəlcə Bağdadda məclis qurulur və İmam Əhməd rahimehullah tək başına oradakı cəhmilərin hamısını susturur. Quranın məxluq olmadığını onlara sübut edir. Bundan sonra Mu'təsimin huzurunda məclis qurulur. Cəhmilər toplanır və İmam Əhməd rahimehullah məclisə dəvət edilir. İmam Əhməd onlara ancaq Allahın kitabından və Peyğəmbər sallallahu əleyhi və səlləmin hədislərindən dəlillər gətirir. Onlar isə batil məntiq ilə Allahın kəlamının məxluq olduğunu sübuta yetirməyə çalışırlar. Onda İmam Əhməd deyir, Ya Əmirəl-Müminin, onlar Allahın kitabından və Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsindən dəlil gətirmirlər. Bunu eşidən bidət əhlinin başçısı İbn Əbu Davud deyir, Məyər dəlil ancaq kitab və sünnədən gətirilməlidir. İmam Əhməd də ona, Məyər İslam dininin kitab və sünnədən başqa söykənəcəyi bir əsas var, deyir və beləliklə də onları susturur. Bu mövzuya dair bir maraqlı hadisə də yadımıza düşüb, danışaq, qoy hamı bundan ibrət alsın. Demək, Həmbəli məzhəbindən olmuş bir alim Allahın özünə layiq tərzdə danışdığını etiqad edir və bu etiqadı hər tərəfə yayırmış. Günlərin bir günü bu alim padşahın məclisinə gəlir. Həmin vaxt mutəzillərin böylərindən biri o məclisdə imiş. Bu alimi görcək, onu səsləyib deyir. Ey Həmbəli, sən iddia edirsən ki, Allah danışır? O, bəli deyə cavab verir. Mutəzili deyir. Heç düşünmüsənmi ki, Qiyamət günü Allahın huzurunda duracağın zaman o səndən, ey falan kəs, sən nəyə əsasən deyirmişsən ki, mən danışıram, deyə soruşduqda nə cavab verəcəksən? Alim ona tutarlı bir cavab verir. Deyəcəm ki, ey Rəbbim, məyər sən indi mənimlə danışmırsan mı? Diqqət edin, qardaşlar. Alim o mutəziliyə nə bir ayə, nə də bir hədis gətirdi. Onu sadəcə öz sözü ilə susturdu. Bu əqidə Peyğəmbər sallallahu aleyhi və sələmin və onun sahabələrinin habelə onlardan sonra gələn əməli salih müminlərin əqidəsidir. Allahdan istəyimiz budur ki, bizi doğru yolda sabit etsin. Subhanək Allahumma və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfiruka və ətubu iləyik.